Ölkə ərazisində qeyri-sabit hava şəraiti davam edir. Ötən axşamdan başlayaraq cənub bölgəsinə, Lənkəran, Masallı şəhərlərinə təqribən 10 sm-ə qədər qar yağıb. Lerik, Yardımlı və Astara dağlarında isə qarın hündürlüyü 20-35 sm-ə çatıb. Bölgənin əsas magistralları olan Lənkəran-Lerik, Lənkəran-Astara, Masallı-Yardımlı yolları açıqdır. Yollarda problem əsasən dağ kəndlərində yaşanır. Lerikdən gəlir, vəziyyət çox gərgindir, qar çoxdur, əziyyətlə qalxırıq, əziyyətlə düşürük. Yollar şükür Allah süpürülür, yenə də baxmır, yağır da. Yuxarıda gəl, çoxdur, qar çoxdur. Təqribən nə qədər olur? 50 sol qar. Necədir, yollar necədir? Yollar pis bildir. Zəci vurmuş o başını. Başını zəcində? Zəcində gəlmiş. Açandan başdı bu qar? Dünyanda. Dünyanda yox. Gecə səhərə kimi? Bəli, bəli, yox, gecə səhərə kimi. Özümüz, qardaş, görürsünüz də 40-50 sant qar var. Yəni ki, təsərrüfata da biraz ziyan var, yəni də Allah Allahın bir neymətidir bu da. Biz nə deyə bilərik? Yollarda vəziyyət necədir? Yollarda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin işçiləri gəlib təmizləyirlər, sağ olsunlar. Yəni yollar açıqdır. Yəni fəsadları da var, yəni xeyri də var. Problem yoxdur, şükür Allah yollarda da təmizləyirlər. Ancaq qar var, yağır. Yəni dünən bir gün, 2-3 gündür yağır. Qəşəndə qar yağır yuxarı. İndi özümüz də gedirik aşağı. Nəsə vaxtı biz bu qarı gözləyirdik. Lerikə qar yağdı, düzdür, gəldi. Tam yuxarı qalxa bilməsək də yolda qar azdır. Amma maşın sürüşməyə çox meyillidir həddən artıq. İnşallah gördük yolda təmizləyirlər yolları da. İnşallah yol kəsilməz. Hər kəs öz işini dalınca davam eləyər. Bu da bizim yenilin qarıdır da. Nə deyə da? Qar əsasən Lerik rayonunun elektrik təsərrüfatına ciddi ziyan vurub. 2500 abonenti əhatə edən 45 yaşayış məntəqələrində elektrik enerjisinin verilişi dayanıb. 8 yanvar 2023-cü il tarixdən başlayaraq rayonumuza yağan qar nəticəsində 2500 abonenti əhatə edən 45 yaşayış məntəqəsinə elektrik enerjisinin verilməsində müəyyən qədər məhdudiyyətlər yaranmışdır. Hal-hazırda həmin kəndlərdə elektrik enerjisinin bərpası istiqamətində iş aparılır. Deməli, rayonumuzun mərkəzinə 20 sant-a yaxın, amma kəndlərdə isə artıq 35 sm-ə yaxın qar yağmışdır. Lerik Lənkəran avtomobil yolu, rayon daxili yollar və kəndlərə gedən yollar açıqdır. Bu sahada heç bir problem yaşanmır. Hazırda həmin kəndlərdə elektrik enerjisinin verilişinin bərpası üçün işlər davam etdirilir. Bölgədə qar yağmaqda davam edir. Nərgiz Zəhiyayev, İlqar Mustafayev, İntiraz, Lerik.